Sədat TV-nin nümayəndələri bu gün burdadır. Sizə təşəkkür edirik ki, bu gün gəldiniz. Bu balaca balanı siz bu gün sevindirdiniz. Çox sağ olun. Payınız artıq olsun. Allah sizi var eləsin. Yaxşı ki siz varsınız, yaxşı ki gözəl insanlarımız var, qardaşlarımız var, dəstək olurlar bizə. Bugünkü çətin bir devirdə ailələrimizə, ehtiyacı olan ailələrimizə köməklik göstərirlər. Çox sağ olun, təşəkkür edirik. Biz də öz adımızdan, bu ərazidə yaşayan insanlar adından, bütün hamının adına sizə təşəkkür edirik ki, bugün bizi saydınız, insanların köməyinə çatdınız, dəstək oldunuz. Təşəkkür edirik sizə, çox sağ olun. Allah köməyiniz olsun, biz inşallah davamlı olaq. Merhaba xanım, biz bayaq gəldik sizin yanında, bu balaca balanı gördük. Biz sizin bayaq xanım da var idi burada, bir də bu xanım da xahiş edirəm, burada qalan xanım. Burada da elə mi? Ha, şu, 3% idi da sizdə. 3% idi. Uşaqlar haradadır balaca uşaqlar? Uşaqlar da çağırın xahiş edirəm. Baxın, bu Səda TV-nin nümayəndəsidir. Səda TV-nin nümayəndəsidir. Bunlar elə bir ki, yardım kampaniyasına başlayıblar. Sağ olsunlar. Baxın, indi hələm ki, payı bir dənə ayırın siz. Hazır, bir dənə kömək ilə paylar ayrılsın, xahiş ilə. Nətərsən? Bala, də. Çox sağ olun. Təşəkkür edirik. Bu balaca bala sevinir, böyük şeydir. Sizə təşəkkür edirik. Allah var ilə. Yox, metrika məsələsi deyil. Prost olsun. Prost olsun. Prost olsun. Deməli, bugünkü bizim mövzumuz dünyada baş almış bu koronavirus xəstəliyinə əlaqədar danışmalıyıq. Bir də ki, bizim cənab prezidentimiz evdə qal çağırışı edib. Bu kampaniyanı hamımız dəstəkləməliyik. Ailəmizin sağlamlığı üçün, balalarımızın sağlamlığı üçün, qohum qardaşın sağlamlığı üçün bu kampaniyaya hamı qoşulmalıdır. Burada demək olar ki, bu koronavirus evdə qal kampaniyası əsas olaraq bu xəstəliyi izolyasiya etməkdən ötürüdür. Bu evdə qal çağırışına çox adamlar riayət edir. Artıq 20 gündür riayət edirlər. Biz Səda TV olaraq bölgələrdə də ki fəaliyyət göstəririk. Buradan mən öz əməkdaşlarımıza öz təşəkkürümü bildirirəm. Sadəcə bunlar bölgələrdə cəmaatın içərisində, əhalinin içərisindədir. Onları bu koronavirus haqqında maarifləndirirlər. Artıq biz 4000-8000 arası hər gün biz test edirik. Hal-hazırda bu əhalinin içərisində bir çaşqınlıq əmələ gəlib, bir panik əmələ gəlib ki, bu xəstəliklə arta-arta gedirəm. Onlar təşvifə düşməsinlər. Bu artıq test olunmalıdır, testə çıxmalıdır. Əvvəlcədən yoluxmuş insanlardır bunlar. Artıq biz Səhiyyə Nazirliyi ilə də əlaqələrimiz var ki, bu məsələn sürətlə yayılan bu koronavirus artıq Azərbaycanda stabilləşməyə doğru gedir. Yəni artım yoxdur. Heç bir təşviyə düşməyən bir yeri yoxdur. Mən buradan Səda TV izləyicilərini, tamaşaçılarını buradan salamlayıram. Biz media işçisi olaraq xalqın içərisindəyik. Cəmaatın 20 gün öncə küçələrdə orada burada sıx toplaşdığı bir yerdə bu an baxdıqda 20 gün əvvələ sonraya baxdıqda görürük ki küçədə demək olar ki adam yoxdur. Bəzi şəxslər hərəkət edir, onlar da ki icazə ilə çölə çıxanlardır. Orqan işçiləri, polis işçilərinə və ən gərgin iş rejimi ilə çalışan həkimlərimizə öz təşəkkürümüzü bildiririk. Biz inanırıq ki yaxın bir zamanda birlik nəticəsində evdə qalq kampaniyasını həyata keçirərək öz iradəmizi, öz dözümümüzü göstərərək inşallah biz qalib gələcəyik. Çox az bir itki ilə bu işin öhdəsindən gələcəyik. Sağ olun, sağlıqla qalın.